Indishkaburun <laughs> <laughs> ilx kolkhozı, ikam Samavuski. O, kälbəcərdə otlayan qoyunlar, quzular, keçilər, çapışlar kimindi ya? Hə? A fırıldaqçı. A gumarbas. A maşennik. A İstanbul, Moskva yollu bazarlarda dəri qurtqa satan maşennik alverçi. Hansı kälbəcərlərin laçınlığının ümumiyyətlə Qarabağlının bu son 30 ildə bir 20-30 qoyunu qalıb ki, özdə o öz başına 20-30 qoyunu qaldıra kälbəcərə. Kälbəcərə yetim bir kälbəcərli gedəndə 300 dollar dolya verir ya da ki, bir kitab sənə yalvarmalıdı, yaltaxlanmalıdı ki, sən onu buraxasan gedə kälbəcərə laçına. Hə? Bəs nə oldu? Mina vardı. Minadan təmizlənirlər. Nə oldu? Qoyun quzular niyə minaya düşmürlər? O göydə uçan arılar, nəsələr, arı qutuları niyə düşmürlər bu minalara? Hə? Gündə bir video çıxır ki, Kəlbəcərdə qoyun quzu otdurur. O qoyun quzular sənin ətrafına yığılmış əclaf aliqarhların, icra başçılarının, prokurorların nazirləri, nə bilim ətrafına yığışan o itin qurdun qoyunu quzusu deyil. Hə? Sən kime gəlirsən he hə, bu oyuna? Moskva oyuncağı, kommunistdən qopmuş şaqqıldaq, qoyun şaqqıldaq. Şaqqıldaq bilirsən nədir? Ətrafındakı o qurbanlara çür deyil şaqqıldaq sözün səni başa salsın. Hə. Bax sən o şaqqıldaqsan, Moskva şaqqıldağı. Qoyundan quzudan sallanan şaqqıldaq. Deyir ki, Kälbəcərə gedəcəklər qoyunu quzusu təsərrüfatı olan kälbəcərlərdir. Buhardan çıxdı ha, hə? bu fırıldaqhardan çıxdı. Kälbəcərin o dağlarında otlayan qoyunlar quzular hamısı yetim kälbəcərlərindir. Qoyunu quzusu qalıb kälbəcərlərin, hə? 30 ildə dərilərin soydun kälbəcərlərin, eee, qaçqın binalarında, palatkalarda, vaqonlarda Nəsdin kökün kəstim kälbəcərlən. Sən kälbəcərləri qoyduğunuz qala ki, atanın birləşib əclaf məmurlarının qaçqın payını da dağdan Əli Həsənov kimi çakal-çukallarla. İndi o kälbəcərdə otlayan qoyun quzu Əli Həsənovların sənin deyil, vaxtında qaçqının ayrılan pulları yeyib dağdan qoyun quzu alıb mal-mülk yaradan, hə? Sən də onlarla bir değilsən. Cavab verdə, sən cavab verə bilməzsən axı. Çünki sən gözüköl gəlirsən. Bildinmi? Yalanla basma haqqı səbəb.